sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar atta, atıldı namus. Üreyler yara, taleyler kara, namussuzlara kuduzdu namus. Satanlar satır, alanlar alır, para gepiydi, ucuzdu namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta, atıldı namus. Üreyler yara, hey taleyler kara, namussuzlara ziynetti namus. Geyretti namus, bize Tanrı'dan neymetti namus. Sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet hatta, ayaklar altta, atıldı namus. Sen benim dostum, refiqem değilsen. Bir de benim evime xəbərsiz gelmeyini görmeyeyim. Ha, yaxşı. Özün necəsən? Yaxşıyam. Xeyir ola gəlmisən, ha? Mən sənə kömək eləmək üçün gəlmişəm. Nə? Mənə nə kömək lazımdı ki? Bildiyimə görə, çox çətin vəziyyətə düşmüsən. Mənim vəziyyətim səni niyə belə maraqlandırır? Ay Allah, mənlə nə bəs yerə belə kobud danışırsan? Dedim axı, sənə kömək eləmək üçün bura gəlmişəm. Elə əvvəl də belə tərsliy eləyib, axırda yenə mənə möhtac olurdun. İndi mənə daha heç kim kömək eləyə bilməz. Artıq keçdi. O qatar çoxdan gedib. Səhv eləyirsən, əzizim. Bu dünyada mümkün olmayan heç nə yoxdur. Sadəcə biraz ağıl işlətmək lazımdır. Salam əleyküm, dayı. Ay, əleyküm əsalam. Necəsən, qızım, yaxşısan? Sənlə danışa bilərəm? Hə, əlbəttə. Nəsə olub, dayı? Mənə gözəlin ünvanı lazımdır. Təəssüf ki, onun ünvanı məndə yoxdur. Qızım, o mənə təcili lazımdır. Mən mütləq onun yanına getməliyəm. Başa düşdüm, amma doğrudan da mən bilmirəm. Qolaq az. De görüm ona nə olub. Məyər o ancaq telefonla əlaqə saxlayır? Hə, amma özü də mənə hərdən bir zəng eləyir. Yaxşı, onda mənə onun telefon nömrəsini ver. Kimin? Kimin olacaq, gözəlin? Onun nömrəsi işləmir ki. Gözəl hərdən mənə başqa nömrədən zəng eləyir. Xahiş eləyirəm, qızım. Mən özümdən çıxartma. Mən onu təcil olaraq tapmalıyam. Tez ol, gözəlin nömrəsini mənə ver. Mən özüm onları taparam. Yaxşı, oldu. Məni atmayacaqsan ki, hə? Biz həmişə birlikdə olacağıq. Hə, biz heç vaxt ayrılmayacağıq. Bəs Fərhad? Əgər Fərhad gəlib məni və uşağı səndən almaq istəsə, onda necə olacaq? Gözəl, mən başqalarını düşündüm deyə səndən vaz keçdim. Mənə buna görə çox sağ ol da deyən olmadı. Gör axırda hansı vəziyyətə gəlib çıxdıq, gözəl. Amma indi hər şey başqa cür olacaq. Səni məndən heç kim ayıra bilməyəcək. Aydın oldu? Amma mən inana bilmirəm. Buna oxşar vədlər, hadisələr kifayət qədər çox olub. Axırı heç düşündüyümüz kimi olmadı. Gözəl, əgər mən ölməsəm, həyatda qalsam,
Allah qoysa sonumuz istədiyimiz kimi olacaq. Mən sənə söz verirəm. Rəfiqən getdi? Getdi. Niyə gəlmişdi? Soruşma anacan. Soruşmayım, de görüm o kim idi, niyə gəlmişdi? Axı sənin belə bir rəfiqən yox idi. Bu həmin qızdı. Əlişirlə gözəlin görüşdüyü yeri mənə deyən qız. Deməli o gözəlin ögey bacısıdır? Özüdür ki var. Ay yaramaz qız, bu nə deməkdir, bu qız dəlidir? Hələ bir arsız-arsız tanımadığı evə də gəlir? Yoxsa sən ondan doğrudan da rəfiq olmuşsan? Yox, anacan. Amma mən çox böyük səhv elədim. Gərək elə o qızla rəfiqə olardım. Sən bundan nə demək istəyirsən? Əslində, mənim o qızdan zəhləm gedir. Amma bilirsən, o mənim gözlərimi açdı. Bacı, Yezdənin vəziyyətindən xəbər tutan kim gəldim? De görüm, necədir? Həkimlər nə deyir, hə? Deyirlər, o yavaş-yavaş hərəkət eləməlidir. Amma o mütləq əməliyyat olunmalıdır. Dostlarımın bir neçəsindən pul istədim. İnşallah bugün cavab verməlidirlər. Qoy, Yezdənə özünə gəlsin. Borç məsələsini həll eləyərik. Bir yolla tapıb qaytararıq. Sağ ol, qardaş. Allah sənlə razı olsun. Dəyməz, bacı. Əsas, odur ki, pul tapılsın. Mən anama deyirəm ki, gəl evi sataq. Amma anam razı olmur. Sən də ona bir söz de, dayı. Nadirə, anan düz deyir. Sən hələ tələsmə. Başqa yolunu tapmaq lazımdır. O vaxta qədər gec ola bilər. Əməliyyatı mümkün qədər tez eləmək lazımdır. Deməli, təcilidir, hə? Bu qədər uzatmağın nə mənası var? Onsuz da o qədər pulu tapa bilməyəcəyik. Xala, Nadirə, sizə vacib sözüm var. Gəlin mənim kabinetimə. Yaxşı, oğlum. Görəsən, yenə nə olub? Sən də gəlirsən, dayı? Yox. Siz özünüz gedin, bacı. Mən də gedim, pul tapım. Yaxşı? Hə, bir xəbər çıxsa mütləq mənə zəng elə. Yaxşı, get. Sağ ol. Batır, oğlum. Gəlin. Keçin, oturun. De görüm, hər şey yaxşıdır, bala. Hə, xala, yaxşıdır. Mən sizə birinci gündən demişdim. Əməliyyatı mümkün qədər tez eləmək lazımdır. Niyə? Yəni, vəziyyəti yenə pisləşə bilər, oğlum? Yox, pisləşməyəcək. Amma yaxşılaşmayacaq da, xala. Nə qədər ki, qan onun beynində qalacaq. Vəziyyəti günü-gündən ağırlaşacaq. O qan beynində laxtalansa, əməliyyat çox ağır keçəcək, xala. Oğlum, niyə, hə? Biz axı hələ pulu tapa bilməmişik. Mən sizlə bu barədə danışmaq istəyirdim. Xala, əlinizdə təxminən nə qədər pul var, hə? Əgər sizdə olan pul kifayət eləməsə, mən maşınımı satıb pulunu sizə verə bilərəm. Nə? Ömrün uzun olsun, oğlum. Amma əməliyyat pulunun çox hissəsi çatmır mənim balam. Biz indi tanış bilişdən tapmağa çalışırıq. Anacan, mənə qulaq as. Gəl evimizi sataq. Hər halda göydən başımıza pul yağmayacaq. Dayım bizə dedi ki, pulu tapacaq qızım. Ana, o qədər pulu bizə kim verəcək? Özü də üstəlik əməliyyat üçün. Ana, mənə qulaq as.
Sonra gec olabilir. Onda evi satsan da faydası olmayacak. Sonra evi de, onunla birlikte atamı da itirebilir ana. Anacan, sonra istesen sattığımız evi yeniden alabilirik. Gel sataq. Elimize pul düşen kimi, kardeşim de qaydar, evi yeniden alarıq. Yaxşı. Necə bilirsən, elə de elə kızım. Mənim için atanın sağlamlığı vacibdir. Esas mesele onu xilas eləməkdir, düzdür Batır? Ha, narahat olmayın xala, her şey yaxşı olacaq. Bak görersen ana, her şey yaxşı olacaq. Təki yaxşı olsun mənim balam. Salam əleyküm. Ənvər qardaş, məncə yaxşı görünürsən, göz dəyməsin. Nəticələr yaxşı çıxıb, tezliklə ayağa qalxıb gəzəcəksən. Ənvər qardaş, yadında saxla, sənə əsəbləşmək olmaz. Nə qədər sakit olsan, bir o qədər tez sağalarsan. Amma sən yenə də nəsə deməyə cəhd elə, yaxşı? Ənvər qardaş, niyə məndən salamlaşmadın? Ha, danış. Nəsə deməyə çalış. Əlişir. Ha. Ənvər qardaş, mən onların harada olduğunu təxminən müəyyən eləmişəm. Əlişir barədə məlumat almışam. Vəziyyəti yaxşıdır. Allah qoysa, tez bir zamanda evə qayıdıb gələr. Ənvər qardaş, mən düzünü deyirəm. İnanın, o sağ salamatdır. Ona görə də fikir eləyib ürəyinizi sıxmayın. İndi siz ancaq öz sağlamlığınızı fikirləşməlisiniz. Siz çalışın, çox hərəkət eləyib, tez bir zamanda ayağa qalxasınız. Əlişir. Hər şey yaxşı olacaq. Ha, gəlib çıxdın? Kəndin havası həqiqətən başqadır. Düzdür. Yaxşı, nə qərara gəldin? Özün bilirsən, mən nə istəmişəmsə daim ona nail olmuşam. Düzdür. Danış görək, nə fikrim var? Uf, sən qadın işinə qarışmasaydın, çox yaxşı olardı. Ha, bilirəm. Qadınların işi asan deyil. İmkanınız olsaydı, dünyanı xaraba qoyardınız. Düzünü de, məndən çox qorxursan, hə? Hansı kişi arvadından qorxmur ki? Mənə göstər görək. Kənardan bizə işidən olsa, elə bilər ki, sən mənim sözümlə oturub durursan. Ha, bunu evlənəndən sonra başa düşdüm. Əslində bu düzdür. Mən şəxsi sürücün kimin, hara gedirsənsə sənə aparıram. Hətta hara getdiyimizi bilməsən belə. Ay Allah, yaxşı bəsdir. Əşi, mən zarafat edirəm. Sən niyə o Əlişirin ailə məsələlərinə qarışırsan? Çünki onun arvadından öz xeyrimə necə lazımdır istifadə edə bilərəm. Nə mənada? Artıq bütün işləri mənim əvəzimə Gülnarə görəcək. Mən isə sudan quru çıxacam. Yaxşı, bəs buna necə razı oldu? O nə edəcək ki? Onun hazırki vəziyyətindən sui-istifadə elədim. Güya ki, ona kömək eləyirəm. Amma o zavallı bundan da betər vəziyyətə düşəcəyindən hələ ki xəbərsizdir. Yaxşı, onda gəl gedək. Gedək.
Ne olub Nadirə? Salamatlıqda. Amma çox vacib bir məsələ var. Nə məsələ? Biz evimizi satmalıyıq. Hansı evdən danışırsan? Bizim yaşadığımız evi deyirəm də. Niyə? Atamın əməliyyatı üçün böyük məbləğdə pul lazımdır. Anamı evi satmağa razı sala bildim. Nəhayət ki. Aydındır. Bilirsən, mənim bir tanışım var. Dəllaldır, istəsən müraciət eləyək. Olar. Amma biz evi elə satmalıyıq ki, sonra yenidən ala bilək. Belə evi heç kim almaz axı. Evi qaytaracaqsa niyə alır? Bilmirəm, amma mənə belə adam lazımdır. Atamın əməliyyatına çoxlu pul lazımdır. Niyə özünü bilməməz deyə vurursan? Yox, bilirəm. Yaxşı, öyrənməyə çalışaram. Amma bu heç də az pul deyil, ha? Evinizi yaxşı qiymətə satmaq olar. Yuxun gəlir, Əlişir. Yatmaq istəyirəm. Onda yat. Mən yanında olacağım. Narahat olma. Sənin yanından heç yerə gedən deyiləm. Mən yata bilərəm? Hə, əlbəttə. Onun vəziyyəti yaxşıdır? Hə, yavaş-yavaş özünə gəlir. Sən necəsən, yaxşısan? Mən də yaxşıyam. Fərhad, əzizim. Bu dəqiqə sənə deməyə söz tapa bilmirəm. Biz artıq ər-arvad deyilik. Amma gözəl, bunu yadında saxla. Mən səni ona verə bilmərəm. Keçmişdə... Mən indi Əlişirin sağ olmasını gözləyəcəm. Xahiş edirəm, heç bir söz demə. Mən bu dəqiqə özümü güclə ələ almışam. Axmaq. Elə danışır, elə bil uşağı üçün gözüm atır. Eşidirəm. Alo, salam əleyküm qardaş. Alo. Səni narahat eləmədi? Yox, yox, nə olub? De, eşidirəm. Salamatlıqdır, nigaran qalma. Amma bayaq Gülnarə gəlmişdi. Gülnarə? Hə, mən də onu görəndə şaşıb qaldım. Nə dedi? Nə istəyir? Nə istəyəcək? Deyirdi, əvinə de, bizdən əl çəksin. Deyirdi, mənim uşağım sənin əyinə lazımdır. Hə, belə olacağını bilirdim. Bəs sən nə dedin? Dedim ki, o uşaq bizə lazımdır. Dedim ki, o ərimin uşağıdır. İstəsən də, istəməsən də biz o uşağı səndən alacağıq. Doğrudan elə dedin? Hə, belə də dedim. Yaxşı demişəm. Hə, afərin sənə. Ağıllı arvadım mənim. Yaxşı, səni işdən ayırmayım. Evə vaxtında gəl. Hə, hə. Yaxşı, sonra danışarıq. Yeznəm zəng eləyir. Oldu. Alo. Salam qalib, işdəsən? Hə, işdəyəm. Nə olub? Heç nə, kafeyə gəlirəm. Oradasan? Hə, gəl, buradayım. Gözləyirəm. Demək olar çatmışam. Küçəyə çıx. Niyə? İçəri keç də. Yox, Əmir bura gəlir. Nə? Bayra çıx, sənlə söhbət eləməliyik, tez ol. Ah, sən yatmamsan? Sən demişdin yanımda olacaqsan, ancaq getdin. Buna görə oyaq qalmışsan? Mən sadəcə bir dəqiqəliyə həyətə çıxdım. Kimsə gəlib ki? Yox, Əlişir. Heç kim. Tək idim. Hmm.
Əmir. Sən nə eləmək istəyirsən? Burada söhbət eləyəcəyik. Harada söhbət eləməyimizin nə fərqi var? Sənin məqsədin nədir? Nə istədiyimi sənə çoxdan demişdim. Sizi xəbərdar eləmişdim. İndi verdiyim sözü yerinə yetirməyə gəlmişəm. Nəyiniyək? İndi bir-birimizi öldürək? Lazım gəlsə öldürərik. Bu davadalaş nəyə lazımdı axı? De görüm, nə olub yeznə? Lap! Qorxutdu zaha məni. Gəl bu məsələni xoşluqla həll eləyək. Mənə elə gəlir ki, bu sözlər üçün artıq gecdir. Üstümə adam gətirib deyirsən, dinc yolla həll eləyək. Bəlkə hələ başqalarını da çağırasan. Mənə qulaq as, biz bura dava eləməyə gəlməmişik. Biz balaca uşaq deyilik ki, küçənin ortasında dalaşaq, cəmaat da bizə gülsün. Narahat olma. Sizə heç kim gülməyəcək, heç kim. Çünki onların gülməyini siz eşitməyəcəksiniz. Hey, nə qədər qan tökülməyib, tez ol, itil buradan. Sən qan da tökə bilirsən. Nədə yoxlamaq istəyirsən? Bəsdə qutar. Dalaşmağa ehtiyac yoxdur. Narahat olma, bu yerdə heç dalaşmaq olar. Mən sadəcə sizi bir-bir öldürəcəm. Sizə sonuncu şansı verirəm. Qardaşımın arvadını və uşağını qaytarın. Mənə qulaq as, onlar könüllü şəkildə yanımızdadılar. Onları heç kim buna məcbur eləməyib. Əl çək onlardan. Əşi, bu məni maraqlandırmır. Hey, sənəm mənim arvadımdır, Kamran da oğlum. Heç yerə getməyəcəklər, bildin? Salam əleyküm. Salamatdırdır. Salam. Salam, qardaş. Necəsiz, yaxşısız? Hər şey yaxşıdır. Hə, çox şükür, hər şey yaxşıdır. Qafə işləyir. Hə, işləyir. Keç, qardaş. Keçir. Çox sağ olun. Yaxşı, gəlin gedək. Başa düşmədim. Sizin burada nə işiniz var? Atan yaxşıdır, qızım. Bilirəm, qanınız qaralacaq, amma vəziyyəti olduqca yaxşıdır. O nə deməkdir? Məncə, siz tamaşa oynamasaz yaxşıdır, bildiniz? Nadirə, get biraz hava al, qızım. Salam əleyküm, bacı. Qaynımın vəziyyəti yaxşıdır? Elə də pis deyil. Niyə gəlmisən? Bu nə deməkdir? Belə danışma, bacı. Nədir, indi biz bir-birimizə düşmən olmuşuq? Hə, siz mənim düşmənimsiz. Sizə görə ərim az qal öləcəkdi. Bu dəqiqə o canı ilə əlləşir. Bacı, kim istərdi ki, belə olsun? Siz istəmişsiniz. Sənin qızın istəyib. İkiniz bir olub, ailəmi darmadağın elədiniz. Bacı, ailəni biz niyə dağıdırıq? Bu problemlər bizim nəyimizə lazımdır? Yəqin lazımmış. Sən də qızına qoşuldun. Axı, niyə sən həqiqəti öyrənəndən sonra bunu bizdən gizlətdin? Hə? Niyə o həyasız qızını evimdən götürüb aparmadın? Bacı, o ərini gözləmək istəyirdi. Ona görə heç nə demədim. Hə, o qəsdən belə elədi. Qalibin gələcəyini bilirdi. Yaxşı bilirdi ki, oğlum gəlsə onu bağışlamayacaq. Amma getmədi. Niyə? Çünki bizi öldürmək istəyirdi. Ailəmizi dağıtmaq istəyirdi. Yox, yox. Sən səhv eləyirsən. Bizlə bağlı səhv fikirdəsən, bacı. Bilirəm, Gülnarə səhv eləyib. Bəsdi görüm. Bəsdi.
Bəsdi, dil dil ötdün. Çıx get burdan. Bir də gözümə görünmə. Xahiş edirəm, çıx get burdan. Çıx get. Ay Allah, axı niyə? Nə olmuşdu? O adam kim idi? Heç, Teymurun qardaşıdır. O da elə Teymurun tayıdır. Mən dedim, Teymurun içəri düşməsi ilə hər şey yoluna düşər. Biz hamımız belə fikirləşirdik, qardaş. Səni qalib çağırıb, nə yaxşı birdən-birə gəlib çıxdın. Yox, çağırmayıb. Mən özüm onun yanına gəlmişəm. Çoxdan da onu görmürdüm. Belə getməyəcək. Bunu necəsə həll eləmək lazımdır. Nə edirsən, he? Bir susun görüm. Niyə elə sən həmin dəqiqə adam öldürmək, nə bilim belə axmaq işləri fikirləşirsən? Elə danışırsınız, elə bil hər gün gedib adam öldürürsünüz. Öldürməyi öldürməmişik. Amma özün gördün də, o belə asanlıqla əl çəkən adama oxşamır. Bunu bildim. Amma sən belə şeylər fikirləşmə. Başqa çıxış yolu tapmaq lazımdır. Yaxşı, amma indi nəsə eləmək lazımdır. Əgər yerimizdə sakit otursaq, onda o özü birinci hücum eləyəcək. Boş dayanmayacaq. Ona görə də təcili nəsə fikirləşməliyik. Mənə qulaq as, qardaş, tələsmə. Belə də problem həll eləyərlər. Yaxşı, tutaq ki, onun başına bir iş gətirdin. Həbsxanaya düşəcəksən. Tutaq ki, həbsxanadan bir yol tapıb necəsə çıxa bildin. Axı, sonra Teymur da çıxacaq. Sən onunla üz-üzə gələcəksən. Düz demirəm? Düzdür, yaxşı, bəs nə edeyim, hə? Biz bu ədavətə zorakılıq yolu ilə son qoya bilmərik. Başqa bir yol tapmaq lazımdır. İndi deyirsən gedib polisə ağız açım deyim ki, məni öldürmək istəyirlər, hə, yeznə? Lazım gəlsə, lap məhkəməyə də müraciət eləyəcəksən. Amma onu öldürmək fikrini dilinə bir də gətirməyəcəksən. Bir də ki, belə fikirlər sənin ağlına ümumiyyətlə hardan gəlir axı? Yasin qardaş düz deyir də, qalib. Məhtəl qalmışam. Siz bu haqda necə belə rahat danışa bilərsiniz? Yox, qardaş. Səncə biz heç elə şey eləyərik? Qalib hirslidir deyə elə danışır. Mən zarafat eləmirəm. Mən ölərəm, canımdan keçərəm, amma heç vaxt qoymaram. O dəyyuslar arvadımı, uşağımı əlimdən alsınlar. Kim olurlar olsunlar, artıq ailəmdilər. Qeyrətlərini də mən özüm çəkirəm. Verməliyik, qardaş. Əlbəttə verməliyik. Yaramaz. Üzümüzə gülməyə gəlib. Arvadlar başqa aləmdir. O da olmayan yerdən tüstə çıxarırlar. Mən hələ onları göstərəcəm. O arvadı yaddan çıxardı. Məndə yaxşı xəbər var. Evi satmağa müştəri tapmısan? Almaq deməzdim, amma onunla danışmaq olar. İmkanlı adamdır. Düzəməlli müştəri tapa bilmədin? Bəs deyirdin, ev alqı satqısında işləyən tanışlarım var. Bilirəm. Amma deyirlər ev bahadır. Tez müştəri tapmaq mümkün olmayacaq. Şəhərdə ev almaq istəyən nə qədər adam var? Sənin tanışının başı çatmır. Yaxşı. Sənə dedim axı, adam tapmışam. Nədir? İndi öz ayağımızla gedib gəl evimizi al deyək. Özün demədin ki, eləsinə sataq ki, sonra evi geri almaq mümkün olsun? Ona görə də mən bu adamı tapdım. Sən dediyin dəllaldır. Aldıqları evi sonra geri satmalılar. Mən o adamla telefonla danışdım. Ona hər şeyi izah elədim. Dedi, gəl evə, görək nə eləyə bilərik. Yaxşı, evi hardadır? Nə vaxt gedirik? Axşam gedərik. İndi hər halda işdə olar. Yaxşı, onda gedək. Oldu. Hə, necə çıxdı? Sizə biraz pis xəbərim var. Eşidirik. Uşağın vəziyyəti məncə heç yaxşı deyil. Nə? Dinaz, o dəqiqə təşvişə düşmə.
Körpə çox zəifdir. Yaxşı inkişaf eləməyib. Düşmə ihtimalı var. Niyə belə olsun ki? Bəs bunun müalicəsi var? Əlbəttə var. Bəs bu zəif inkişafın səbəbi nədir? Bu, əsasən ananın əsəbləşməyi, yuxusuzluğu, narahatlığı ilə əlaqədardır. Sizə əsəbləşmək olmaz, yəqin bilirsiniz də? Hə, bilirəm. Amma... Yaxşı, bəs indi biz nə etməliyik? Nəsə bir ümid var? Vəziyyət elə də pis deyil. Ümid var nə deməkdir əzizim? Sadəcə bundan sonra çalışın, ehtiyatda olasız. Normal yatıb dincələsiz. Heç nədən əsəbləşməyəsiz. Sağlam, faydalı qidalar qəbul eləyəsiz. Ən əsası isə özünüzü də, uşağı da qoruyasız. Oldu. Bəs onda hansısa dərman qəbul eləməlidir? Hə, əlbəttə. İndi sizə müalicə yazaram. O ev şəraitində də müalicə ala bilər. Oldu, yaxşı. Onda sən yaz ver. Ana! Ana, sən bir bu şəkillərə bax. Qəşəngdir, hə? Xoşuna gəlir? Çox qəşəng alınıb. Alması da var. Eşidirəm, bacıcam. Sənəm, necəsən? Sən yaxşısan, bacıcam. Səsə niyə belə gəlir? Hardasan, bizə gələ bilərsən. Salamatlıqdır. Nə sözümü yaxşı hiss eləmirəm. Təcili yardıma zəng eləyirəm, düşə bilmirəm. Bacı, sən hərəkət eləmə, uzan. Mən bu dəqiqə çıxıb gəlirəm. Əgər yanında su varsa, biraz su iç. Yaxşı, tez gəl. Yaxşı, oldu. Gedək. Kəmran, tez ol, gedirik. Hara gedirik? Bibingilə, gedək, tez. Batır əzizim. Biz indi nəyəcəyik? Heç nə, evə gedəcəyik. Yol üstü aptekdən dərmanlarını alırım. Yox, uşağın məsələsini deyirəm. Bətnindəki uşağı deyirsən, hə? Yox. Batır, mən sənin qaytarıb verdiyin uşağı, oğlumu soruşuram. Yaxşı, indi bunun bu məsələyə nə dəxli var, dinləz? Nə dəxli var? Mən sənə demişdim, ki, hələ tələsmə, uşağı onlara qaytarma, amma sən qaytardın. Dilnaz, əzizim, axı mən onu öz xoşumla qaytarmamışam, sən ki bunu çox yaxşı bilirsən. Amma sən onu çox asanlıqla qaytardın. Mən neyinə bilərdim axı, məni tutaydılar. Sən özün gördün axı, mənə həbs eləyəcəkdilər, Dilnaz. Hər nə olsa da, biz səhvə yol vermişik. Bu uşağı dünyaya gətirə bilməsəm nə olacaq? Dilnaz, əzizim, axı niyə belə bəd danışırsan? Niyə dünyaya gətirə bilmirsən axı? Nəfisənin dediklərini eşitmədin, Batır. Dedi ki, düşmə ehtimalı var. Hey, bax, bugündən artıq müalicənə başlayacaqsan. Bugündən etibarən uşağa diqqət yetirəcəksən. Dincəlib müalicə alacaqsan. Yox, nə olursa olsun, o uşağı onlardan almalıyıq. Dilnaz, mənə qulaq as. Sənin lazımsız yerə səbləşməyinə biganə qala bilmərəm, Dilnaz. Sənə kimi eşitmədin? Sənə əsəbləşmək olmaz, başa düş bunu. Özünü biraz ələ al. Özümü necə ələ alım, de bilim. Hər şey yaxşı olacaq. Bu, sadəcə biraz yorğunluqla əlaqədardır. İndi bütün hamilələrdə belə problemlər yaranır. Amma hamısı da normal doğuş keçirir. Dilnaz, sən mənə qulaq as. Sən özünə inanmalısan. Belə boş şeylərə görə həyəcan keçirib əsəbləşməməlisən. Belə lazımsız fikirləri də beynindən çıxart, xahiş edirəm. Başa düşdün məni? Yaxşı. Onda gəl, evə gedək. Gedək. Nə olub, ay kişi? Burada niyə oturmuşsan? Qızın telefonuna cavab vermir. Ay, elə buna görə, hə? Mən də dedim, görəsən nə olub. Bundan artıq nə olmalıdır ki, hə?
Sənin ağıllanmağın üçün başqa nə olmalıdır ki? Ay kişi, sakit ol görək. Mən bugün gedib Ənvər qardaşa baş çəkmişəm. Onu görüb evə gəlmişəm. Onun vəziyyəti çox ağırdır. Yaxşı. Biz də ona görə əlimizdən gələni eləyirik də. Sən nə eləmsən ki? Heç nə eləməmsən. Heç baş verənlər barədə fikirləşmisən? İndi sənin gözlərin açılsın deyə gərək mütləq kimsə ölsün? Niyə ölsün, ay kişi? Sənə deyirəm ki, Ənvər qardaşın vəziyyəti ağırdır, ölüm ayağındadır. Bunu başa düşürsən? Mən də ona görə pis oluram. Amma Əlişir qayıdıb gəlsə belə, güya nə dəyişəcək? Onlar qayıtsalar belə, yenə heç nə dəyişməyəcək, ay kişi. Mənə inan. Sənin başın əməlli başlı xarab olub. Qızına zəng vur, danış. Ağlı başındadırsa, Ənvər qardaş ölməmiş, qayıdıb gəlsinlər. Yoxsa ömür boyu peşman olacaqlar. Bax, belə. Qutardı. İndi ağrın keçəcək, bacıcan. Oğlum, sən get o bir otaqda oyna. Bibin özünü yaxşı hiss eləmir. Ay. Çox sağ ol. Yaxşı ki, gəldin. Dəyməz, bacıcan. Ac deyilsən, nəsə yemisən? Yox, mən ac deyiləm. Elə biraz olar yemişəm. Birdən-birə belim ağrımağa başladı. Təcili yardıma zəng elədim, cavab vermədilər. Sonra yadıma düşdü ki, gəlinimiz də həkimdir. Hə, yaxşı eləmişsən. Ürəyin nə vaxt istəsə məni çağıra bilərsən. Sənə bir söz deyə bilərəm. Nə deyəcəksən? Buyur, de bacı. Mən əvvəllər deyirdim ki, qalibi bir həkimlə evləndirəcəm. Doğrudan? Doğrudan. Deyirdim ki, atama baxar. Biz xəstələnsək, bizim də qayğımıza qalar. Yəqin o vaxt Allah sənin duanı eşidib də, bacıcan. Hə, yəqin ki, elə olub. Yaxşı, bəs bu bel ağrısı birdən-birə hardan çıxdı? Deyirəm, bəlkə sabah həkimə gedim. Sən get bir müayinə olun. Əgər nəsə müalicə yazsalar, mən özüm sənin müalicənlə məşğul olaram. Sən bir buna baxı. Dua elə ki, bircə heç nə çıxmasın. Dava dərmanı görən gözüm yoxdur. Allah eləsin, yaxşı olsun. Əslində, hamilə qadınlarda uşaq böyüdükcə bu cür bel ağrıları olur. Ay. Hə, elə məndə də Kamranın 6-cı ayında ağrılar başladı. Bacıcan, mən gedim çay dəmliyim. Sonra oturub rahat söhbət eləyərik. Telefonda sənə dediyim xanım budur, qardaş. Adı Nadirədir. Nadirə, bu Kamil bəydir. Necəsiz, bacı? Sağ olun. Siz necəsiz? Sağ olun. Evinizi niyə satmaq istəyirsiniz? Atam xəstəxanaya düşüb. Onun əməliyyatı üçün bizə pul lazımdır. Başa düşdüm. Amma sonra onu yenidən almaq şərti ilə satıram. Yəni, o ev onlar üçün çox qiymətlidir. Ömürləri o evdə keçib. Qardaşı qayıdandan sonra o evi qaytarmaq istəyirlər. Deməli, sizə evi ala bilən müştəri yox, sadəcə borc verə bilən adam lazımdır. Hə, buna belə də demək olar. Əslində, əməliyyata 80 min dollar bəs eləyər. Mən dediyiniz məbləği sizə köçürərəm. Amma siz evi mənim adıma keçirtməlisiniz. Əks halda, sizə inana bilmərəm. Hə, yaxşı, qardaş. Bu problem deyil. Evinizə görə 150 min dollar verərəm. Bəs eləyər? Bu sizcə az deyil? Məncə, evimizin qiyməti ən azı 200 min dollardır. Əlim yandıda olanda qiymət belə olur, bacı.
Əgər başqa müştəri tapa bilsəz, onda ona dediyiniz qiymətə satarsınız. Qardaş, onda biz gedək biraz fikirləşək. Problem yoxdur. Çox sağ ol. Xəbər eləyəcəyik. Yaxşı. Gedək. Buyurun. Uf, qızdırması çox yüksəkdir. Düşmək bilmir. Hə. Yaş dəsmalı tez-tez dəyiş. Birazdan düşər. Yazıq çox əziyyət çəkir, nənəcan. İşin tərsliyindən dərman da qalmayıb. Sizin verdiyiniz dərman da ona təsir eləmədi. Ey qızım, mənim balam. Gəlin, təcili yardım çağıraq. Ay, təcili yardım belə bir yerə bir saata güclə gəlib çıxar. Bəs bu yaxınlarda bir aptek yoxdur? Yox, qızım, yoxdur. Ən yaxını 6 kilometr uzaqdadır. Gərək bura maşınımla gələydim. Niyə birdən-birə belə oldu, qızım? Axı vəziyyəti yaxşılaşmışdı. Mən bilmirəm. Nənəcan, siz zəhmət olmasa bunu tutun. Neynəmək istəyirsən? Aptekə dəyim gəlirəm. Aa, gecənin bu vaxtı? Başqa əlacım yoxdur, nənəcan. Siz ona su dəmlədiyiniz otlardan verin içsin, yaxşı? Yaxşı. Mən tez qayıdıb gələcəm. Oldu. Ehtiyatlı ol, qızım. Oldu. Get mənim balam. Yaxşı, get. Ay, zavallı balam. Sən mənə nə çəkəcəksən ya yox? Məni bezdirmisən? Təəssüf ki, yox. Özün niyəsini yaxşı bilirsən. Mənə bax. Yenə hər şeyi təzdən başlamaq istəyirsən? Neyniyimi? Qismət beləymiş. Bunu dinc yolla da həll eləmək olar. Qalib, yenə sənin o boş başına kərpiclə vurub, bu dəfə həyatına bir dəfəlik son qoyacam. Mən zarafat eləmirəm. Bu dəfə səni öldürəcəm, Qalib, inan mənə. Yaxşı, ona baxarıq hələ. Necə deyərlər, zaman göstərər. Səndə bir damcıda vicdan hissi qalıb? Qalıb, nədir ki? Mən başqasının xanımıyam. Ey, gülüm, elə bilmə bu sözlərlə məni qorxudacaqsan. Səndən yalnız oğlumu istəyirəm, başqa heç nə. Amma işte, mənə ərə gəlmək istəsən, mən bu haqda da düşünə bilərəm, ha. Ey, mənə qulaq as. Sən ərə gəlməkdənsə, mən ömür boyu ərsiz qalsam yaxşıdır. Yaxşı olsun, onda özün bilərsən. Sənin qərarına hörmətlə yanaşıram. Amma xəbərin olsun, istənilən yolla uşağı səndən alacam. Aydın de. Serial Space televiziyasının sifarişiyle dublaj olunub. Sevgi mezarda, ürək azarda, axır bazarda, satıldı namus, nə qaldı yadda, məhəbbət adda, ayaqlar adda, atıldı namus. Ürəklər yara, taleylər qara, namussuzlara quduzdu namus. Satanlar satır, alanlar alır, para qəpikdən ucuzdu namus. Nə qaldı yadda, məhəbbət adda, ayaqlar altda, atıldı namus. Ürəklər yara, hey, taleylər qara, namussuzlara zinətdi namus, qeyrətdi namus, bizə tanrıdan neymətdi namus. Sevgi məzarda, ürək azarda, axır bazarda, satıldı namus. Nə qaldı yadda, məhəbbət adda, ayaqlar altda, atıldı namus.